namazın İslamda çox böyük bir məqamı vardır. Və baxsanız ki, namazı Allah Subhanahu wa Taala necə insanlara fərz edib və onda artıq insan dərk eləmiş olar ki, namazın İslamda nə qədər böyük yeri vardır. Və bilirsiniz, Peyğəmbər sallallahu aleyhi ve sellemi Allah Subhanahu Taala Miraca qaldırmışdır. Hansı ki, Məkkə devrinin sonlarında, ən səhih görüşə görə, Məkkə devrinin sonlarında Allah Subhanahu Taala Peyğəmbər sallallahu aleyhi ve sellemi Miraca qaldırmışdır. Və Cəbrail aleyhisselam gəlir, hədis uzundur, sadəcə mövzumuza aid məsələyə toxunmaq istəyirəm Miraç məsələsində, Miraç mövzusunda. Cəbrail aleyhisselam gəlir, gecə yarısı Peyğəmbər sallallahu aleyhi ve sellemi Məkkədə Qüdsə aparır və buna İsra deyilir. Buna İsra deyilir. Və sonra da Qüdsdən onu Allahın dərgahına qaldırır və bu da Miraç adlanır. Cibril aleyhisselam Muhammed sallallahu aleyhi ve sellemi göy qatlarına qaldırır, səma qatların keçirlər və sonda gəlir Sidratul Muntaha ilə bir yerə çatırlar. Və artıq Cibril aleyhisselam deyir ki, artıq buradan mənə icazə verilmir. Artıq buradan mənə icazə verilmir. Sidratul Muntaha elə bir yerdir ki, qardaşlar, ora nə bir mələk, nə də bir peyğəmbər heç zaman qalxmamışdır. Yalnız Muhammed sallallahu aleyhi ve sellemə izin verilir və ondan sonra oradan tək öz Rəbbinin dərgahına qaldırılır və birbaşa Rəbbi ilə söhbət edir. Və birbaşa Rəbbi ilə söhbət edir. Və Allah Subhanahu taala orada ona Quran-ı Kərimdən əzəmətli bəzi ayələr indirir. Bəqara surəsinin son 2-ci ayəsi və həmçinin də o görüşdə Allah Subhanahu taala ilə birbaşa olan görüşdə birbaşa Cibril vasitəsi olmadan Allahla danışdığı zaman Allah Subhanahu taala ona nə edir? Namazı əmr edir. Bu da göstərir ki, nədir? Bu da göstərir namazın əzəmətin və namazın İslamdakı yerin. Baxsanız, heç bir ibadət növü Allah Subhanahu taala Peyğəmbər sallallahu əleyhi və səlləmə Miracda birbaşa namazı əmr etdiyi kimi etməmişdir. Və daima Allah Subhanahu taala bütün peyğəmbərlərlə Cəbrail aleyhissalam vasitəsilə danışır. Sadəcə 3 dəfə Peyğəmbərlərlə birbaşa danışır. Adəm əleyhissalamla cənnətdə, Musa əleyhissalamla dünyada, Muhammed sallallahu aleyhi ve sellemlə isə öz dərgahında birbaşa danışır. Və orada da Allah subhanahu taala namazı Peyğəmbər sallallahu aleyhi ve sellemə və onun ümmətinə fərz edib. Baxmayaraq birinci onu 50 vaxt fərz edib və sonra qıssanı bilirsiniz, Peyğəmbər sallallahu aleyhi ve sellem qayıdır Musa əleyhissalam ona deyir ki, get Allahdan onu azaltmasın. Xahiş et və beləcə 5 vaxta enir, ancaq 50 vaxtın savabında qalır. Ancaq 50 vaxtın savabında qalır və bu da Allah Subhanahu taalanın böyük kəramətinə, öz qullarına olan lütfinə dəlalət eləyir. Və ona görə insan doğrudan da bu barədə düşünsə, bu barədə dərrakiyə geçsə və görər ki, namazın İslamda nə qədər böyük yeri vardır. İxlasla.com saytı tərəfindən təqdim olundu.